Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Kenya'nın qərbindən paytaxt Nairobi'dən 374 km şimal-qərbdə yerləşən orta məktəbdə 95 məktəbli qız özünü pis hiss edib. Referans az oxu, az da istinadən bildirir ki, şagirdlər naməlum xəstəlik səbəbindən xəstəxanaya yerləşdiriliblər. Bu barədə regional təhsil nümayəndəsi Bonface Okaz məlumat verib. Onun sözlərinə görə, şagirdlərin ayaqları iflic olub, əksəriyyəti yeriyə bilməyəcək vəziyyətə düşüb. Hadisədən sonra məktəb rəhbərləri və Təhsil Nazirliyinin rəsmiləri arasında keçirilən görüşdən sonra məktəb qeyri-müəyyən müddətə bağlanıb, məktəb rəsmiləri bildiriblər ki, xəstəliyin nədən qaynaqlandığı araşdırıldıqdan və lazımi tədbirlər görüldükdən sonra şagirdlər dərslərinə davam edə biləcəklər. Xəstəliyin müəyyən edilməsi üçün məktəblilərdən qan nümunələri götürülüb və Kenya Tibbi Araşdırma İnstitutunun Cambridge laboratoriyalarına göndərilib.